Erməni ordusunun gözləri məhv edildi. Azərbaycan ordusu erməni ordusunun gözlərini məhv edir. Global Infoaz xəbər verir ki, bu sözləri erməni blogger Mikhail Badalyan deyib. Azərbaycan snayperləri müşahidə kameralar üzərində işləyiblər. Məlumat üçün deyim ki, bu kameralar yüksək yaxınlaşdırma qabiliyyətinə malikdirlər və təmas xəttinin düşmən mövqelərinin monitoringini aparmağa kömək edirlər. Odur ki, bu kameraları ordunun gözü adlandırmaq olar, o bildirib. Qeyd edək ki, Qarabağda qanunsuz yerləşən erməni silahlı dəstələri təxribatlara davam edirlər. Buna cavab olaraq Azərbaycan hərbiçiləri avqustun 21-də qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus 30 ədəd texniki müşahidə və dinləmə vasitəsini sıradan çıxarıb.